Salam, hörmətli xeyr, hörmətli müəllimlər. Bu gün mən sizlərlə yeni bir dərsimizin izahına keçirik. Bu Fazil Nəcəfovdur. Demək olar ki, Azərbaycanın ə, çox az bir hissəsi qalıb ki, o izahları, onları da verəndən sonra biz artıq Azərbaycanlarla bağlı mövzunu bitirib, 9-u demək olar ki, yekunlaşdıracağıq. Fazil Nəcəfov. Fazil Nəcəfov qeyd eləyim ki, Fuad Əbdürəhmanovun tələbəsi olub. Yəni ə, belə də yaxınlaşdırım şəkilli suallarını. Daha mən başqa şeylərdən danışım, siz şəkilləri də yadda saxlayasınız. Fəad Əbdürəhmanovun tələbəsi olmuşdu. Fəad Əbdürəhmanovun-dan öyrənmişdi, belə deyim, heykəltəraşlığı. Və belə deyim, ə, F F F Fazil Nəcəfov ilk illərdən etibarən artıq onun yaradıcılığında ə plastik formaların incə duyumu, janr müxtəlifliyi və sər onun yaradıcılığında hiss olunurdu. Və belə deyim, 1950-60-cı illərdə artıq o fərdi sənət sənətinə keçməyə başladı, fərdi yaradıcılıq yə e, imna keçməyə başladı. Onun yaradıcılığında daha çox monumentalılıq, yığcamlıq, dəqiq və inamlı kompozisiyalar e, xarakterik idi. Biz hazırda Neftçi əsərini görürük. Bir də əks-sada dövründəyə belə bir əsər görürük. Çox maraqlı bir heykəltəraşdır, ümumilikdə ümumiyyət, götürəndə. E, və biz hazırda Neftçi gipsdən, əks-sada bürüncdən olan heykəli görürük. Onun yanında isə balıqçı deyə belə bir heykəli görürük. Deməli, Neftçi əksdə də dövrüb balıqçı. Diqqətlə yaxınlaşdırım. Bu oldu Neftçi əsəri. Sonra bu oldu əksdədə. <coughs> bu isə oldu balıqçı əsəri. Neftçi, əksdədə və balıqçı əsərlərini görə bilirik. Neftçi əsərində əsasən Bakı neftisinin duruşu təsvir olunub. Bu əsərdə nə bilməm müəcə əsərlərində daha çox emosional formada, emosional tərzdə idi. Gizli mənalar var idi əsərlərində. Gəlin Fazil Nəcəfovun məşhur əsərlərinə baxaq. milə yaxınlaşdıraq. E, Gənc qız, Rayanın portreti, 2 e, nəfər körlər, səhər, yatmış qoca, dua edən qadın, dəvə, həyat düşürü, min yaşlı adam. E, deməli, neftçi, e, sonra ardınca gəlin ümumiilikdə istəyirsiniz şəkillərini sadalayaq. Biz e, neftçini gördük, əksəda dövrünü gördük, balıqçı əsərini gördük şəkilli formada gənc qız, gənc qız, körlər, səhər, yatmış qoca, Rayanın portreti, 2 nəfər, dua edən qadın, dəvə və həyat düsturunu, 1000 yaşlı adam, gənc qız, 2 nəfər, körlər, Rayanın portreti, səhər, yatmış qoca, dua edən qadın, dəvə və həyat düsturunu biz görmüş oluruq. Sonra növbəti dərsdə, növbəti səhifədə Həyatın mərtəbələri deyə belə bir əsər görürük. Birincidən olan Həyatın mərtəbələri deyə belə bir əsərini görürük. Sonra onun yanında Fortuna, Zamanın oyunları deyə belə bir e, belə deyim, təsvir görürük birincidən. Üç midrik əsərini görürük. Təbii ki, midrikə baxan kimi bilir ki, bu nədir? Daşdır. Sonra Fazil Məcəfov eyni zamanda yaxşı rəsm işləmə qabiliyyəti var idi. Qrafik rəsimləridir bunlar. Gəlin yuxarıdakını bir daha göstərim. Həyatın mərtəbələri, Fortuna 3 midirik? Həmçinin digər səhifədə gördük neftçi, əksəda balıqçı. Sonra burada görürük Fortuna üç midirik və həyat mərtəbələri. <coughs> və qrafik işlərini gördük. Eyni zamanda Bakıda Bakıda yaşayanlar görmüş ular Qaraqarayevin abidəsini. Görürük biz 20-ci əsrdə Qaraqarayevin abidəsini təsir eləmişdi Qarayev adında bir qora deyə formada tərtib eləmişdi və granitdən tərtib eləmişdi, qırmızı granitdən eləmişdi özdə. Belə bir əsər görürük. Növbəti səhifədə animalistik heykəllərini görürük Fazil Nəcəfovun. Deyə qeyd edim ki, qəbula düşmüşdü animalistik heykəl heykəl təraşlı tapın. Bu Fazil Nəcəfovuydu. Biz bayquş əsərini, onun yanında isə pişik əsərini görürük. Bayquş və pişik adlanır bu əsərlər. Lap aşağıda isə çox qəşəbə belə bir əsər var. Zamanın oyunları adlanır. Sa zamanın oyunları, belə deyim. E, burada e, fəlsəfi proqramda olan bir əsər idi. E, və burada əsgər, e, əsgər cəngəvər arabasına yerləşdirilmiş maska dəbilqəsi göstərilmişdi. Burada konkret hansısa bir e, ölkəyə, hansısa bir quruma və sair bura değildi konkret belə deyim ünvan yox idi burdakı əsərdə ümumiyyətcə hakimiyyət hakimiyyət adamlarına pul hərisi belə deyim də hakimiyyət adamlarında olan pul pul hərisliyinə muharibələrə nə bilim ümumilikdə belə deyim bir növ siyasi əsər idi amma konkret ünvan qeyd olunmamışdı burda zamanın oyunları adlanan belə bir fəlsəfi formada əsər idi. Biz bunu görürük burada. Deməli, Fazil Nəcəfov haqqında da Fəizəbdi Rəhmanovun tələbəsi olan Fazil Nəcəfov haqqında ə, bu qədər. Biz səhifədə gördük həyat mərtəbələrini, Fortuna zaman oyunlarını, 3 midrik, qrafik rəsmlərini gördük, Qaraqarayevin əsərini gördük, bəquş əsərini gördük, pişik əsərini gördük. Bunlar animalistik heykəllər idi və zaman oyunları deyə Belə bir fəlsəfi formada belə bir əsər gördük bürüncdən. Eyni zamanda balıqçı dedik, əksə də və neftçi əsərlərini gördük. Baxın, səhifədə də yenə diqqətlə göstərim və ümumi əsərlərindən Gənc qız Rayanın portreti, Səhər, Körlər, 2 nəfər, yatmış qoca, dua edən qadın, həyat düsturu, min yaşlı adam kimi əsərlərini görmüş olduq. Deməli, kanala abunə olun. Gələn dərsdən artıq biz Arif Hüseynov dərsinə keçəcəyik. Özünüzə yaxşı baxın, gələn dərslərə qədər.